Əziz dostlar, biz 10 aydan sonra bu ölkədə seçim edəcəyik. 10 aydan sonra ya biz demokratik bir ölkədə yaşayacağız, ya yenə də avtoritar bizi əzən bir hakimiyyətin itaəti altında olacağıq. Demokratik ölkədə yaşamamız labüddür. Bu hakimiyyətin ümidin qurması da labüddür. Bunu biz yox, bunu beynəlxalq təşkilatların Azərbaycana mövqeyində, ümidə diqqət ayırmasında, bugün Azərbaycan gəncliyinin və sizlərin bu zalı doldurması, ümidin regionda güclənməsi onu göstərir ki, ümid hakimiyyətinin bu ölkədə iqtidar olması labüddür. Amma zamana ehtiyacı var. Bu zamanın nə qədər tez və nə qədər gec olması bizlərdən asılıdır. Xüsusilə də gənclərimizdən. Çünki gənclər varsa, o yerdə dinamiklik var. Gənclik varsa orada hərəkətlik var, gənclik varsa orada bir yenilik var. Əziz dostlar, biz illərlə istər regionda, istər özümüz nə deyirdik? Deyirdik ki, bu hakimiyyət bizim problemi həll edə bilməz. Bəllidir, 20 ildir. Eynən də bir ənənəvi müxalifət var idi. Bu da bizim problemi həll edə bilmir. İnsanlar deyir ki, Azərbaycan yalnız üçüncü qüvvə, yeni bir qüvvə gələcək, bizi bu bəladan xilas edəcək. O qüvvə necə düşünürdük? Gənclərdir. Yeni qüvvədir. Kimisə gəlməsində və kimisə getməsində heç bir günah olmayan, leksikonunda təhqir, aşağılayıcı söz olmayan daha intellektual bir təbəqə. Sizcə bu ümid deyilmi? Ümidin başqanı başda olmaqla rəyasət heyəti, region liderinə baxın, nə qədər gənclər. Ümid başqanının bugün Azərbaycanda prezident olması üçün bir çox haqqı var. Mən bu yaxınlarda Yasamalda, yataqxanada yaşayan məcburi köçkünlü gənclərlə görüşəndə müəyyən ölkədə ictimai siyasi durumdan danışdıq və dedim, kimə səs verəcəksiniz? Adamlar dedi ki, İqbal Ağazadəyə. Dedim, niyə İqbal Ağazadəyə? Dedi, İqbal Ağazadə 92-ci ildə bizlə çiyin-çiyinə Qarabağda döyüşdü. Bəzi rəkim 5 kənd azad edib hakimiyyət iddiası etmədir. Eynən də 2003-cü ildə biz meydana çıxanda bir millət vəkili kimi bizim önümüzdə getdi. Milli Məclis mandatın 17 ay zindana dəyişdir. 10 ildə isə millət vəkili kimi döyüşür. Dünən döyüşçü, bugün millətvəkili kimi döyüşürsə, sabahsa onun prezident kimi döyüşmək üçün ona haqq verməliyik. Əziz dostlarım, ümid iqtidarı və ümidli gənclərin üzərinə çox böyük bir yük düşür. Nə düşür? Bizim iqtidar dönəmində yandaş fikir olmayacaq. Bizim iqtidar dönəmində bu ölkənin solçusu, millətçisi, liberalı, dincisi, hətta bu hakimiyyətə xidmət etmiş bu ölkədə təmsil oluna biləcək. Bugün cəbhətçisi, müsavatçısı, ADP-çisi də sabah bizim iqtidarda təmsil oluna biləcək. Niyə? Biz insanların 20 il idarə edənlər kimi yandaşımsan, fikirdaşımsan kimi yox, bu ölkənin vətəndaşı kimi baxacaq. Bir vətəndaş olacaq, bir də vətəndaşın üzərində bir anayasa olacaq. O anayasa bu vətəndaşı idarə edəcək. Çünki yetər insanlar illərlə gördü. Yandaşlıq, fikirdaşlıq, qohumluq, yerlibazlıq. Bu ölkəyə bir toplum partiyası gəlməlidir. Bir çətir gəlməli ki, o çətir altında bu ölkənin, müxalifətin də, iqtidarın da bir-birinə düşmən kəsilən qüvvələrlə bir araya yığmalıyıq. Amma bunu etmək üçün, əziz dostlar, bugün öz leksikonumuza və öz addımıza diqqət etməliyik. Biz bəzilər kimi kimlərsə təhqir etməməliyik. Biz bəzilər kimi bizi şər metodla idarə edənlərə şər metodla cavab verməməliyik. Sevgi ilə, inamla cavab verməliyik. Əgər bir insana qarşı gülər üz göstərib onu sevdirə bilirsə, niyə bu insanları sevdirməyək? Amma nə qədər kinli olacaqsa, nə qədər agresiv olacaqsa, nə qədər insanları aşağılayıcı sözlər işlədəcəksə, bəzilər kimi 20 ildə müxalifətdə qalacaq. Ümid bu ölkəni idarə etmək iddiası var. Dövlət idarə etməsində biz çox yaxşı bilirik. Ona görə bir çətir quracaq, o çətir altında hər kəs olacaq. Ümid iqtidarın isə gənclərin önəmli bir yeri olacaq. Sağ olun, ümidli iqtidarda görüşmək üçün.